Salam herhalde izleyiciler, kanalımızın abonetçileri. Belliga 2023 sezonundayız. Ve 23. turda, 23. turda kimler karşılaşır, kimin bu olanlar bile bu profesyonel stiski, profesyonel stiski. Böyle bu da ben özümüm. Profesyonel stiski iki takım, Fizuli FK komandası ve onların rəqibi şimdi olan rəqibi Bakı təmsilçisi, Bakı təmsilçisi yoxsa İsveçrə təmsilçisi Young Boys komandasıdır. Çox maraqlı oyun bizi gözləyir. Hər iki komanda Pondu Bayvoski gəlməsə də amma çox da maraqlı oyunda olacaq məncə. Yavaş yavaş keçək öz mövqeyimizi tutaq. Və bu maraqlı qarşı durma da nə qarşı deyəcəm, başlasın. Sö, getdik. Centermen sayığı pas getir rəqibə. Tak baxaq görək sastavlara. Fizuli komandası qapıda Divnihat. Müdafiədə solda Mamedov Emadin, sağda Bagirov Emin. Mərkəzdə yəqiqçi oyacaq. Mərkəzdə yəqiqçi oyacaq. Necəfza Kamran hücumda. Hüseynov, Sərvan Zahid dostu və sağda da həm hücuma dəstək, həm zaşitəyə dəstək Bayramov Orxan. Sio. Start yet Fizuli komandası belə diqqət şəbrə dərmə Emayl açı. Hey, az qala gələcəkdi. Az qala birinci saflayacaqdılar. Yaxşı qurtardılar. Tak, zamində kimlər var? Fizuli komandasında Diagonal Javid, Çerter, Çerkez komanda rəhbəri Nicat Gəncoğlan və Dağadam Kamil. Köşü, qabiyyək, qafçıyız, bravo. Bravo qəpçiyiz və kontrada qaçıqabıda Young Boys gelir. Hoppa, yax. Dəyək olmadı Qafur zərbəsi. Qafur demişkən Young Boys komandası. Qafur demiş, Young Boys komandası. Deməli, qapıda Onurdu. Müdafiədə sağda Almuradov Ülvi. Solda İmanov Rəşadət. Mərkəzdə Həsən Yesyu. Yesyu Həsən, hücumda Qafur və Emin Mamedov, La Capitano, El Capitano. Start yet belədi, Young Boys'da ümumiyyətcə zamin varmı? Görə bilmirəm, zamin işləri, zamin də yoxdur. Bu günləri elə vur, tut, 6 nəfər oyunçuyuz meydançıda. Çox maraqlı oyun olacaq, çox maraqlı oyun olacaq. Göşşi, qapıya, səni, Bagirov Emin, bravo. Həla bir zərbə idi, zaşiştik, maşiştik, yaxşı bir zərbə edirmişdi. Fizuli komandası xeyb rəqibi, bugünlərə gördüyünüz kimi Fizuli Young Boys komandasının heyətində kalan, tonla mən deyərdim, əsiklər var. Fəqan Latiflinski, Jean-Claude, Teymur, bəli, iki nəyə əsas oyuncusu. Sonra Fuad İsmailov, o da yoxdur. Qəşək, bəli, əsas... Xoroş, məsəz yana aparıcinski oyuncistlərdən İhsan ala, İhsan açıldı, Hüseyrov, Sərvaz Zahid dostu, bravo, Hüseyrov, Sərvaz Zahid dostu, badiz, hesab açdı, 1-0, Fizuli komandası, öyə keçdi və görə indi Young Boys'un cavabı necə olacaq, Young Boys cavabı necə olacaq? Toğrul da yoxdur bu günləri Young Boys niyyətində. O şümumiyyətsə bu günləri faciədir bəncə. Bir baxıram, biraz da staff çox zəif skoy gəlib. Nəysə, biraz bu günləri. Ema sağa. Yes! Onur uzun bir atış. Bagirov Krasavçik. Bagirov bravo. Bravo Bagirov. Yes! Narbali zərbiydi. Almuradov Ülvi zərbə edilmişdi. Bayramov, Orxan, sola, Emin, Bagirov, sağcıda,
Sütü Sərvac Zahid topa dəyən kişi qəşət çəkimi çıxdılar divçə hop yox Almuradov solcuda yox. Bəli, bu günləri eşitdiyimə görə Latiflinski Fəqan Polşa legioneri olsa da əslən Füzulidən olan Polşalı legioner Latiflinski Fəqan Young Boys niyyətində deyib ki, bəs mən öz yerlərimə qarşı oynamayacağam. Mən öz yerlərimə qarşı oynamayacağam. Ona görə də bu günləri oyunda yoxdur Latiflinski Fəqan. Çox güman ki, Yedif rayonuna Füzuliyə orada yəqin YouTube-da oyuna baxacaq. Bayramov köşe sola. Bagirov Divnihat mərkəzə doğru pas keçdi. Yox, keçmədi. Səhv götürmək idi. Qəşəng. Hopra. İmanov Reşko. Young Boys komandası bildiyiniz kimi A liqanı hədəfləyib və 90% özünə təmin edib A liqanı. Demək olar ki, təmin də eləyib 90%. Qəşəng, çiçək, Krasavçik. Xoroş, Yesyu arxıya. Reşko. Onar mərkəzdə topu trelləyə bilər də və out Füzuli komandasında. Mərkəz oynadı. Sərvac Zahid arxıya Bagirov topladı. Bagirov sola Mamedov hop. Qəşəng zadə. Bagirov sağcı daha. Bayramov. Hopa. Qəşəng. Qəşəng Bayramov texniki hərəkətlər. Səni alıb yedəlib. Reşko topadı. Uzun yerbəs yox ya. Divnihat. Turnuvanın ən güclü zaşitiklərindən biri Divnihat. Nadirov Nihat. El arasında Divnihat kimi tanınan bu profesyonel statistik apçiz. Ema. Çeri. Qəşəy. Bayrama. Ova. İyi. Kontrada geç kabiliyere Young Boys komandası. Gafur. Batçebiye. Sola. Emin Mamedov. Ve top trili. Sərvan arxıya, Bayramov, Kamçiz, Qəşəy çıxdılar. Füzuli komandası növbə düşür. Yox, götürüldü Almuradov. Almuradov turnuvanın ən güclü zaşitliklərindən biri sayılır Almuradov Ülvi. Bildiyiniz kimi, kim bilməsə bilsin, Almuradov Ülvi turnuvanın ən güclü zaşitliklərindən biri. Yəni ki, belə texnar zaşitliklərindən biri sayılır. Qəşəy, Üstelov Sərvac Zahid. Qapçı yeridə. Onar. Çox riskli idi. Almuradov. Qəşəng Bagirov Krasavçik. Və fol var idi. Arxadan itələmişdi. Kim vuracaq burada? Kim doğabazlı Brutinski? Şamran Nezafzade. Hop. Bagirov arxıya. Nadirov soldan. Bagirov. Solcuna qəşəng. Şamran Nezafzade. Krasavçik. Qəşəng keçdi. Əla bir adırma. Qapçiz oxudu. Klip çəkdirdi. Oxudu. Həm klip çəkdirdi. Al. Qafur başçıza oldu. Rafsistiski Uitsiz Gafur top keçmədi. Və yavaş-yavaş Sərvac Zahid. Yox. Almuradov. Hop. Sağa. Yox. Emin Mamedov. Almuradov. Yesyu Həsən. Yesyu. Krasavçik. İmanov Reşko. Reşko. Çəkdi. Boş gitmişdi. Yavaş da dolu. Reşko İmanov. Bagirov. Xoroş.
Bahri çevirme. Hızlı ayırıp. Amela. Bayiro. Bayiro kemana liberosu. Libero. Sağ cinaha çöldü. Sağ cinaha. Hoppa. Krasovçik. Beşki bakır. Ana. Ana. Getti. Sürede yığdı. Davazı çıkoy. Kafır. Tüdürük ama sıkır ben diyerdim ama Young Boys'da pisliğe bakmayarak ki bu günleri. İki. Fedik. Orta oyuncusu Fegaleti Flinski. Fegaleti Flinski ve Out. Sindin. Fegaleti Flinski ve Jean-Claude Tima yoktu. Jean-Claude Tima da yoktu. Fegaleti Flinski de yoktu. Esas udarını güdüler yani udarını. Qabaqda esas. Zaşdı. Burada da Zaşdı. Karamsı burada da. Yani ki Zaşdı problemi yoktu. Esas yani udarını güd. Qabaqda. Oy oy oy. Allah Servaz Zahid. Servaz Zahid bravo. Bravo bravissimo. Serov Servaz Zahid tosu bravo. Bravo bravissimo. Hesab 2-0 dubl elədi. Tosu dubl elədi və eyni vaxtda da elə komandasında ikinci golü vurdu. Div. Uzadı. Onar. Amrada. Herkese. Hasan. Hasan sola. İmanı Reşko. Reşko sağ cinaha. Amradov. Amradov çok rahat. Amradov sıxdılar. Geçek de çıxdı. Amradov çok rahat. Top itirildi. Kavran Ecevzade. Hoppa ya. Ve kontradaka geçebilirler. Sağ cinahla Emin Mamedov sola. İmanov Reşko. Ama Krasovçik. Xoruş alınmadı. Yaxşı düşünülmüşdü. Ve kontradaka da bu. Yox biraz çok çok yumuşak vurdu. Bağışlı rəqibin deyelim. Kamran Nezavzade. İyi Mamedov. Oh, kapçı izledi. İqlavoy başladılar. Rəşad. Qəşək. Yox. Qapıdan başlayacak. Divnihat. Solcuna. Ema. Kamran Ema. Oh, arabizdi. Bir baktın arabizdi. Arada bak kanka, arada bak gördünüz mü? Bagirov özü. Başlayır, avutu, tiz, divniha. Soldan Ema. Fizuli komandası bildiğiniz kimi çempionluğa oynayan komandadır ve növbəti turda da Elbayt komandasından karşı karşıya gelicek ki sürü azı qalıq getirik eləcəkdi. Elbayt komandası karşı karşıya gelicek ve demek olar ki hemen oyunda bu turnirin çempionun da belli edəcək. Çox büyük ihtimalla kim qalib gələrsə həmin oyunda elə o da 95% ehtimalla da çempion olacaq. Yəni obviously oyunlar da o qədər də rol oynamır həmin bu turnuvada. Çünki bu turdan sonra 3 dənə tur qalır və demək olar ki də əsas da bu turnuvanın taleyini həll edən oyun da Elbayt komandası ilə Fizuli komandasının qarşı durmasıdır. Ema De Rossi dedik. Yaxınlarda bildiniz kimi Emin Bagirov yaxınlaşdı. Bu asan xidmətə orada dedik ki biz De Rossi zəhmət olmasa o De Rossi hissəciyin zəhmət olmasa o dokumentlərdən silin və buna görə ancaq Bagirov olsun. Belə asan xidmətdir deyil problemi yoxdur. Sildilər və qaldı Bagirov. Oldu Bagirov. Emin Derosi yok, oldu Emin Bagirov. Yesu Hasan. Yesu Hasan gelir. Hop. Gel. Yine Bagirov Krasovçik. Sola. Ema. Hoppala. Ye. Kaşet. Çok sürü Kalinski. Ema. Merkeze. Necafzade. Kesin normal. Kapsi serindedir. Komediya, komediya, tragikomediya.
Buna deyilər trajikomediya. El arasında deyilər trajikomediya. Nidzatı bıraktılar mı? Gəncəci, perspektivli sütül. Sütül oyuncu. Sütül oyuncu Nidzat Bey'de cedaklı oldu. Göğünün yada kalacak. Sütül oyuncu Nidzat. Gəncəci perspektivli və arxada fulvarı idi. Arxada fulvarı idi. Rəşka. 2-0 uzdur Young Boys və nəyisi eləmək lazımdır? Nəyisi eləmək lazımdır? Nəyisi qurtarmaq lazımdır? Nəyisi fırlatmaq lazımdır? Nəyisi işləmək lazımdır ki biraz bu iş çıxdı. Biraz da Young Boys tərəfinə getdilər. Onlar 2. Onlar 2. Ema Nidzat sütül oyuncusu Nidzat sağa. Və Hüseyin Özdərvəzəyid. Bagirov, Magirov, Ema, Kaşayak, merkezde hiç kim yoktu. Merkezde hiç kim yok idi, Gafor. Gafor, Gafor, Gafor. Hoppa, yak. Anlaşılmamazlık oldu, İncil var riski. Ema gedir, Ema gedir, Ema merkeze. Çeşmedi paz ve hoppa la. Yesiyor yesen, gelsin. Ema, Ema neydi? Emin Mamedov. Mamedov. Gafor. Gafor, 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 Gafor. Gasan. Gasançı, Gasançı karşıya. Onur. Ve sağdan bir daha yesiyor Hasan. Ve Gasan yavaş yavaş gelir. Gasan. Krasovçik. Karoş Almuradov. Çok yakışılaş. Gitti ya Almuradov. Mekbagirov yerinde. Gapçiz ve Div yerinde. Div de çot koyadı. Maksimum derecede. Performans gösterdi orada. Hemşek gibi. Bagirov. Solan Ema. Vassaliye. Girdi geçti. Haydi haydi bu. What's going on man? What's doing? What are you doing man? 3-0 oldu Ema. Ema. Golun müellifiydi. 3-0. Fidrik Emanası diye zevbi güderi. Young Boys'un oyuncuları mənə oyundan qabaq deyilər ki, Kəbirli, əgər Fizuri komandası 5 dəfə vursa bizə, 5 dəfə vursa bizə, gəl o kamerayı söndür. Ondan sonra da kamerayı söndürəcəyəm. 5-ci qoldan sonra da çəkəyəm. Daha ehtiyac yoxdur. Bildik ki, budacaq. 5-ci qola kimi hələ də, yəni, belə deyək, hələ də inam var ki, nəyisə o. 5-dən sonra da o faydalı olacaq. Al-Fadzi, Al-Fadzi, Al-Fadzi. Al-Fadzi, Al-Fadzi, Al-Fadzi. O zaman ben de bir şey edelim. Al-Fadzi, Al-Fadzi olacak. Ona göre de gelen 5 kola kimi çek. Ondan sonra çalış çevir. Krasovçik. Ema. Sola. Kamran Ezazade. Haroş. Bagirov. Ava. Haro Krasovçik. Avantajı verdiler. Ola. Okka veriyoruz abi. Kombinasyon, kombinasyon ya bakı. Bir kasan oynadılar. Ve hesap 4-0. Çanan. Avantajı sildiniz. Sildiniz de. Sildiniz. Hadi düzeldiniz. Bakın çöver be. Arası. Şöyle. Krasovçik. Ema. Başlayıp başlayayım ben. Deroz. Bagirov. Deroz sürücü keşfete kaldı. Hoppa. 4-0'da. 4-0'da. Ve Nizat üstü oyuncu. Üstü oyuncu. Nasıl üstü oyuncu? Kamran. Necef Zade. Sola. Köşüf küreşilmişti. Gafır. Hoppa. Çiçek, çiçek, çiçek. Nay, nina, nay. Tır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 
Хороший яхи. Арада олмур. Арада олмур. Стедичим олмур. Сиенов Стервазлайт тосу. Стедичим олмур. Ама беле умми götürен. Да, уже 3-ün zıpalıyıp. 3-ün zıpalıyıp. Рагимен капсына.
Yakın ki bir ikisinin üstünde zıplamak istiyor. Bakır çevir be. Hadi. Kaşay. Ova. Kafar. Oy. Bazı böyle. Amra. Amra. Yax. Blokluyular. Ey keşmeyi olmaz. Açta. Süper kimi. Süper kimi. Süper kimi be. Süper kimi orada. Çekil belə bir ki. İmkan vermir kapı yanaşma. Salam. İmanov Reşko. İmanov Reşko. Top trildi yok. Trilmedi. Kafır. Kafur, kafur yedir, kafur, hop ya. Köşe, dızı. Ve Nizat gelir, Stroyncu, Stroyncu, Nizat gelir, Stroyncu, Nizat, Recep Zade. Sağa, sola, geldirirler, yes, ölüp. Yema, Mamiya da yemaydı zarabendiren. Tego, batırmızı. Reşko, İmanov Reşko. Ve sağa Amuradov. Onur Eşko gidir yavaş yavaş. Eşko getir, Eşko getir, sürat yığdı. Sağ için aha Zeylov, Zeylov, arkaya. Soldan Emender, Emender Rosine. Hadi dedim, ahı azak hidmette değişti. Azak hidmette değişti. Bagirov, azak Bagirov. Dilimize yatıf yetiş cümlesine, dilimize yatıf. Durguz da, dur cümlesi yatıfsa durguz. Yatıfsa durguz, gel. İşe gitmek vakti, yatıfsa durguz geçsin işe. Bu da Niko yaradı. Hemen, arkaya. Kafar. Yes! Birinci hissənin bitməyə təxminən bir 4-5 dəqiqə var hələ. 4-5. Ola şeydir deyəcək. Nicat stür oyuncu bəli, stür cavab perspektivli. Qəşəy, xoru. Oy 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 oy. Arxaya Bagirov. Soldan Bagirov mərkəzdən Nicat, ih, qala. Qafsiri də olur. Soldan Qasan Yesiyu. Qasan Qasan gedir, pas keçmədi, top tirilə bilər. Sırazayın, qəşər Yezad. Yavaş yürü bir de. Töstərə bir yorum sen. Olif deyil çıxıram. Ham Olif çıxırdı, özür da. Bir Olif çıxıram. Ham Olif çıxırdı. Ama oynayıp çıkıyor. Oyuna girmemiş hiç kim çıkamıyor ki. Oyuna girmemiş hiç kim çıkamıyor ki. Onun tam oynayıp çıkıyor. Geri oynayıp çıkıyor. Gel şişek gediriz, gediriz, gediriz. Ha? Nicat. Ege abisi ise yerinde. Emin Mamedov. Kamalan kaptanı. Young Boys Kamalan kaptanı. Diye biraz hareketli olun. Ve живой olun. Ben живой olun. Biraz живой. Oyunları живой dedim yadıma. Əli düşdü. Young Boys'un məşqçisi, baş məşqçisi əli yadıma düşdü. Həmişə komandana diri ol, diri ol deməklə motivasiya edən Sütölyo. Nə baş verdi? Nə baş verdi burada? Penalti kim deyir? Be, başbakan vuracak. Başbakan Çerkes. Terri Çerkes. Bu maladis. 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 Maladis Çerkes. Ter. Ter. Ter ilde. Ter ilde bir defa namaz o da şeytan koymaz. Ter ilde bir defa namaz da şeytan koymaz. Yani illa bir defa namazdı şeytan koymaz. Çerkez, Çerkez biri yapıştıracaktı, alınmadı. Yema.
Yavaş yavaş gelir. Hoppala. Dif. Sola. Yama. Yama. Geçey. Хорош имя, Эмиль Мамедов. Мамедов. El Capitano, Saga, Elmuradov. Zamen yok, teyörlü uşaqlar. Biraz Young Boys'un uşaqları biraz fiziki de o kadar da yakış dolmur. Biraz zamen oynamak lazımdır bunlara. Geçey, ona göre her defa oyunlara 2 avtobuzla bir gözünü getirirler. Ama bu günleri avtobuzun biri xarab olub, təkəri boşalıb, ona göre de Nasos tapa bilmədilər, ona görə də bu günləri komanda biraz 6 nəfər gəlir. Baxdı arxaya. Hoppala, ay hey! Səliyə vurdura. Və yetlər kadrada, Çirkez. Terri yerində, Çirkez yerində. Baş bakan yerində. Mamedov. Ay. Vurmak lazım idi. %100 bir gol episodu. Nicat Stül oğlan. Out. Yesyuk Hasan. Hasan. Kaşe teknik hareketler. Krasavçik. Oba. İyi arkaya. Kapçiz Onur ve birinci hissə etdi. Kısa fasıya son yeni birlikdəyik. Like verin, abunə olun, paylaşın. Və bizimlə qalın, heç yanda geri verəməyin. Kofidən, çaydan, türəkdən qoyun qabağınıza yeşin. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri. İkinci hissə başlayır. Hesabda 4-0-dır. Fizuli komandası öndədir. 4-0. Hesab. Söfitte verildi. Gentleman's koy pas getirir gibi. Görendi Young Boys ne hissedebilecek mi? İkinci hissede yoksa yok. Çünkü vəziyyət gəlis koydu. Amuradov. Pas geçmedi ve köşe Kemal Cezade. Krasavçik. Bagirov yok bakış işte Çirkez, Terri Çirkez. Arada gelir gayetim bende. Bende de zboy verir. Arada zboy verir. Bir dakika, ikinci hissede meydan dışı kimler Dakrov? Fizuli komandasında Dağadam Təmirov Kamil meydan dışı girip göre indi neneye de kalacak. Dağadam zaten dedik qolları yapıştıran oyuncu istedim. Biridir və bu da Nəcəf Zadə Kamran yapıştırdı. Birin 5-0 oldu hesab. Gülür Kamran, Nəstrayın yaşıdır. Sek gibi deyir. Baldan yerim, yağdan yerim, yağdan baldan sütüf yerim. Nəstraya yaxşıdır. Nəstraya zordur. Motal pendirindən vururam, bədərə qutardı getdi. Arxıya, Qafar. Uzun bir oturma. O girseydi, Şedevr alacaktı. 5-0. Terri Çirkez. Krasavçik. Xaroş. Krasavçik. Elaçır. Eşko İmanov. Ve getdi. İyi. Eşko başlayacak. Arxıya. Kasım. Sen de söktü. Papak koydum. Bala. Kamran Nəcəfzade çok yaxşı gördü. Qapçının biraz qapını itirmişdi qapçı. Qapçı qapını itirmişdi və Kamran Nəcəfzade də bundan istifadə edərək topu yapışdırdı. 6-0 dublə elədi Kamran. 6-0 hesab. 6-0
Ümumiyyətcə bu goldan sonra mən gələcək kamerayı söndürəydi. Bu Young Boys'un xayişi idi, amma şey, daha şey olmurdu da idi. Excuse me, bir sürü idi. Alfadzi, Alfadzi'ye gelir desin. Alfadzi, Alfadzi'ye gelir yazdı. Kamil burada. Güncür var riski biraz. Topu yakışırma diye bilmiyordum. Ey Young Boys'daki stop. Gafor. Gafor yeri yeri yavaş yavaş. Düzdür. Ümumiyyətcə Young Boys'un oyunu alınmır. Young Boys'un oyunu alınmır Fizuli ilə ümumiyyətcə. Young Boys'un oyunu çox amallara qarşı yaxşı alınır, amma nəyəsə Fizuli ilə alınmır da qardaş. Sırf Fizuli ilə alınmır. Fizuli ilə çox böyük hesablarım, ucuz olar həmişə. Amra. Ölvi. Şey rahat keçdi. Ölvi. Sola. Krasavçik. Hoppala i ay ay. Yaxşı oyun gedir ya, yaxşı oyun gedir. Çiçək kimi, çiçək kimi oyun gedir. Xaroş. Sağcın aha. Sola. Yema. Topa yemada da yema. Sağ iyi top. Kamran Necevzade. Ne diyebilir oyundan bağlı ümumiyyətlə? Oyundan bağlı diyebilir ki, Füzuli kaması çok rahatlıkla oynuyor. Yani topu özünde saxlayır. Top kontrolü yüksek səviyyədə yani. Füzuli komandasında da yani həm faiz baxımından top kontrolü üstündür. Həm də ümumiyyətcə bu top kontrolün keyfiyyəti var. Yani keyfiyyət baxımı. Yani həm Qaliboy paslar, həm qapıya zərbələr, yani topla rəftar yüksək səviyyədədir. Komandada qəşək, çiçək kimi pas. Allah, ay, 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 az qala, kameranın sifətini baxmaq istəyirəm. Kamera nəsə dedi, neydi, burada. Gəl. Hüseynov, qəbciz yerində. Bəli, çətin də Young Boys, əlbəttə, çox çətin nizamində yoxdur. Dıxanya da şey, o deyil, yorulub komanda. Əsr, o da öldürəcək. O da öldürür, deyil bu adam. Çox güclü zərbələr var bildiyiniz kimi. Təmirov Kamilin çox moşnu dağ adam. Maşallah, tıq gezir bizim. Tez qaşı. Dönsə qoyacaq, girəcək top. Allah, gördün. Qəşək. Bəli, bu top şərtçiyə həsr olunur. Bəli, bu top komentatora həsr olunur. Bravo, bravo Təmirov Kamil. Dağ adam. 7-0. 7-0 oldu hesab. 7-0. 7-0 qardaş. 7-0. 7-0. Çətin anlar. Young Boys üçün. Qorxulu yuxu qaqa. Qorxulu yuxu. Ucaz. Ucaz. Kriminal. Yeh. Kriminal qaqa. Burada oyunda hər şey var. Kamran. Arxaya yetib top. Arxadan. Çıxırlar yavaş yavaş. Terri. Ema. Ema gedir. Pas keçmədi. Ema. Krasavçik. Vəl. Dağ adam özü başlayacaq. Altı. Hop. Hoppala. İ. Kimra. Qəşək keçdilər. İ. Ay, nə var sizə? Pas verir. Pas verirsin. Nə pas verirsin? Amura. Qasan Yesyu. Sola. Kafur. Çox hücə bağladılar. Yaxşı da bağladılar. Kamran. Kamran gözdür kamalı yolaşların. Arxaya yema. Təzəmbirə Kamran. Kamran da başlayacaq. Kamran. Oy, ay, ay. Oy, ay, ay. Yazılacaq indi. Terri. Geç belə terri. Olacaq. Deyir, ildə bir dəfə namaz, o da şeytan qoymaz. Uzun bir atış. Ay. El Bardako. Zaşdı da.
Terry, Sərvəz Zahid. Hüssü. Narval baktı, gördü uzaq küncə, nalada mı girmedi? Emin Mamedov, Yangi Boys komandası nəqaracaq, nəqaracaq, 7-0, nəqarma olar ki, özü belə oyundan. Nəqarma olar ki, yüksür rəqib çox küçüldü, rəqib çox küçüldü. Rəqib çox küçüldü. Yaxşı, zirəcə, nərat olmam. Nərat olmam, fikirəmə də çəkmə, fikirəmə də çəkmə. Kreditdir, ipotekada hamısı veriləcək. Onar. Qafur Amuradov. Topada Amuradov. Və bir daha Qafur. Ümumiyyətlə bir təsəllin siqo vursa yaxşı olardı. Məncə. Amuradov tələsmir. Bir növdə tələsə, tələsmir Amura. Bir rəqib imkan verir ki, tələsək. Rəqib imkan verir, bütün yeri bağlayıb deyir. Hoppa Qafur. Rabona pas eləmək istəyirdi. Bilməm, nə eləmək istəyir, Rabona pas eləmək istəyirdi. Ema gedir yavaş. Ema gedir. Krasavçik. İ Kamran. Qulavoy başlayacaq dağ adam. Şəvərmə yürmə. Terry. Qəşəng Hüseynov. Qopçu yerdir. İqlavoy, Akşim deyir İqlavoydu. Akşim deyir İqlavoydu. Hoppala, ala, get çıxart. Get çıxart, get çıxart. Təmirov Kamil dağ adam, belə ikinci qolu vurdu. Dubl, dubl, dağ adamdan dubl. Dağ adamdan dubl gəldi. 8-0-dı, 8-0-dı. 8-0. Bekaflıyıf, Young Boys, neyse Bekaflıyıf, Mekaflıyıf Young Boys, Bekaflıyıf, Mekaflıyıf Gəh! Sizləri dəqiq olur. Biraz ilə bir kişi, biraz ilə bir kişi, biraz ilə bir kişi. Krasavçik Sola Cavid, diagonal, Cavid Aliyev Medasiya daxil olub, görək nələrdə qalacaq Cavid Qəşət Pəlatı, hoppa Və qapçı içində Cavid, bu işləyəcək özü arxıya. Kamran. Ohoho, iləgər. Hiləgər skizərbə. İləgər skizərbə uzaq küncə. Amma ki, qapçıyız yatmamışdı. Qapçıyız yatmamışdı. Və kontradakı çıxa bilərlər. Rəşko. Sola. Kemin. Rəşko. Hopla. Sağa pas. Qafura çatdı. Qafur özü gedəcək. Qafur. Sözə, özür dilə. Qasanı yesiyom, arxıyam. Yax, dəqiq olmadı. Yenə də dəqiq olmadı. Özü gedir, sürət yığır, bazda verdik. Çırkiz. Kamran. Sağdan hücum davam edir və təzən bir də Terriyə top qayıtdı. Kamran. Tam total kontrol demək olar ki, Fidulədə total kontroles. Totales kontroles. Fidulədə totales kontroles. Krasavçik, çıçək, əlacı. Nəyəcə yox edir, top getmir. Top qapıya getmir, qaqaş. Top qapıya girmək də istəmir. Küsüf qaqa. Top qapıdan küsüf. Ay, sən o dələ Söyük Kalinski. Çox Söyük Kalinski idi. Bu da nə var? Bu da kaşı yemişsən, bu da yaxşı kaşı yemiş bilə. Kaşı, kaşı olmasını xaçdan maçdan bir yiyir, lan yeşil, lan. Qəşə bu gözü xəngəb, suya qavala bir yeşilədən, ama yeşilədən o. Biraz yaxşı xəmir yeməyindən, xaçdan xəmir yeməyindən gülə bas getsin, lan bir yiyib oyu, lan bir canay yer, lan bir canay yer. Ümumiyyətlə, dizdəki o problemlərlə bağlı. Dizdəki problemlər var. Görəm, baxıram ki, maşalların çoxunda dizdə problem var. Belə deyək, xaş çox kömək eləyir, yəni kim bilmirsə bilsin.
Təkibində çünki oy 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 qapçının da qapçının 5-ci nöqtəsi getdi. Ümumiyyətlə kolagen tərkibli yemək sayılır xaş yeməyi və ona görə də əgər dizində problem varsa daha çox imkanım varsa daha çox xaş yeyim. Xaş yeyin, həm kəllə paça ye xaş yeyim. Plus onun bir də məşqləri var. Fizioterapiya, miyoterapiya boş şeylər damsı. Ancaq və ancaq həmən toçkaya qan gətirmək lazımdır. Qan da necə gətirilir? Əgər diz bağlarıdırsa sağ sol istiqamətdir. Səni yox girmədi. Nicat. Nə var sizsiz? Necəsiz? Yox girmədi. Əgər dizdə Xətti Tak, deməli əgər bağlarda problem varsa, sağ sol istiqamətli bağlarda rastigeniya varsa, onu tez bərpa eləmək üçün dedim kimi kolagen tərkibli qidalanmaq lazımdır. Yəni ət tərkibli kolagen xaş tipli yeməklər, ətli yeməklər. Bir də ki, əlbəttə ki, ən vacib məşqidir. Məşqi necədir? Dizə qan gətirmək lazımdır. Dizə qan da necə gətirilir? Dizə qan gətirilir, yəni dizə əyəq əzələsini, yəni ucuna türkün məsəli. Ancaq çox saylı, 20-30 civarında, bacardığın qədər, yəni çox 30-a yaxın civarında prisidaniyalar, bəlim, pistan, ştanga ilə prisidaniyalar. Maksimum amplituda ilə, maksimum amplituda ilə. Bunu haradan mən bilirəm? Çünki mənim bu profilim olub, Ümumiyyətcə, belə deyik, kim bilmirsə bilir, indi idman klubum olub mənim. Həmçində idman klubu da rehabilitasiya mərkəzi kimi də istifadə olunub. Hətta yəni, avariyadan sonra problemi olanlar, ümumiyyətcə belə futbolda, idmanda travmalanlar. Yəni, çox belə bərpa eləmişik. Çox düzətmişik, yerinə oturmuşuq və indi də hal-hazırda top kimidirlər. Bəli, əgər dediyim kimi qidalanma və qəşək topu soxladı, qidalanmadır. Diz üçün əsas məqam diz üçün qidalanmadır və əsas da prisidaniya, maksimum amplituda ilə, ştanqla prisidaniya nədir? O, naqruzka çox olmamalıdır. Ştanqda birinci 20 kilo ilə başlamaq lazımdır, boş qrifinlə 20 kilo ilə. Və maksimum amplitudu da yanı maksimum oturmaq lazımdır ştanqla. Və əlbəttə ki, oturanda da ki, pozu itirməmək lazımdır. Düz bel və s. və ilaxır qaydaları. Qəşək budur. Cavid diagonal. Diagonal Cavid. Qol vurdu. Bravo, Vizicimo. Və hesab 9-0-dır. 9-0 oldu. 9-0. Yəni, bu məsləhəti verirəm ki, indi yəqin ki, ham baxacaq, bu oyuna kimin dizində problem varsa, bu tipdə yəni sağlı, sollu, ayaqda bağ dartınması və s. və ilaxır ya da əzələ nəsə ağrıları və s. və ilaxır. Yəni, o ağrıların nədir səbəbi? O rastigeniya olan yerə bayını qalinastopuna vurdular. Qalinastop da eyni qaydada da qalinastop müalicə olunur, prosto qalinastop prisidaniya ilə yox, ikralara olan bir uprajeniya var, o da ştanqla görülür. Çiyində qalinastopa vıpad deyirlər ona, vıpad na qalinastop rus bilində, o da onunla bərpa olunur. Yəni, əsas məqam, ümumiyyətcə, bu müalicədə əsas qəşək, əla yerəcək, yox, belə skorus vermə, qardaş, sənin dizdə problem var, belə skorus vermə. Əsas məqam burada, yəni, diz nahiyyəsinə qanı çox gətirmək maksimlərizdə və bunu da əsas da şeylər edir. Düz edirsə, qocadırsın. Maksimum dərəcədə prisidaniya deyir. Prisidaniya həmçinin nəyə görə prisidaniya? Çünki prisidaniya maksimum dərəcədə, belə deyək, həmən zonaları dartır. Yəni, həmən o bağları dartır, yəni rastigeniya verir, çəkir, yəni açır. Qəşəy! Ay! Qaqoy moment əldən getdi, Mimamedov. Emin Mamedov. Yəni, kiməsə lazımdırsa belə konsultasiya edə bilərəm, zəng eləsin.
Mən onu konsultasiya edə bilərəm. Özümdə də dəfələrlə dizlə bağlı problemlər olub, dizlə bağlı problemlər olub. Amma Galinastopla da bağlı problemlər olub. Galinastopla futbolda, futbolda Galinastop olub travmam sağ ayaqda. Amma dizdə isə dizdə qəşəy boşqa bu gol. Boşqa bu gol. Deyir o bizim deyir şərhçilər deyir futboldan başqa şeydən danışır. Şərh zamanı. Prosto Ujeday futbol yetir. Da Ujeday Elfadzi. Hesab 10-0'dır. Hesab 10-0'dır. Ve kiməsə konsultasiya lazım olsa tam təmənasız yani problem yoxdur. Yazın WhatsApp'a nə məlumat lazımdırsa verə bilərəm. Nə məlumat lazımdır? Boş-boşuna pulunuzu fizioterapiyalara, dermanlara tökməyin. Çünki dermanlardır, fizioterapiyadır. O deyil yani, o deyil. O deyil. Sadəcə düzü kömək eləyə bilər bir müddətə qədər, bir harasa qədər. Amma qəşəkdə pulunuzu da sora bilər. Hüseynov, Sərvan Zahid. 6 dəqiqə qalıb oyunun bitməyə təxminən Bayramov. Nicat, sütül oyuncu, sütüldür, sütül, perspektivli sütül oyuncu. Keşe qafor, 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 imkan vermədədir Bendizin. Və Glavoy başlayacaqlar. Xaroş. Keşe. Emin Mamedov. Yox, yenə də yox ev. Hoppa, xaroş, krasavçik. Hüseynov sola. Yox, keçmədi, özü gedəcək, sürət yığdı. Paçı belədi burada. Yesiyu qasan, oy, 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 oy. Az qala suxoydan çıxacaqdılar. Az qala suxoydan çıxacaqdılar. Çıxan mənlər, qardaş, suxoydan çıxacaqdılar. Suxoydan çıxan mənlər. Suxoydan çıxan mənlər. Səni. 10-0. Yadıma Fransa-Azərbaycan oyunu düşdüm. 97-ci ildə sizə. 98-99 yadıma çıxıb. 99 yadıma çıxıb. 10-0. Ağa Səlim Mirzavadovun rəhbərliyi altında oynayan Azərbaycan yığması Fransa'da 10-0 hesabı ilə uçmuşdu. Və həmən o məşhur o kəlmə. Fransiyaya qapısı aparmamışdın, qaqa. Fransiyaya deyir qapısı aparmamışdın, ne? Fransiyaya deyir qapısı aparmamışdın. İndi də, yəqin boyuz, oyuna qapısız gəlmişdir, düzdür, qapısın burada günah yoxdur, qapısın, varsın, qapısın. Fizulin oyuncuları ağzının içindən vururlar, elə ağzının düz içində giriblər. Ha, bax, sən. Hə, burada mən də bıraqaram, bağır bir dayı. Burada kimi qoysam bıraqar, kimi qoysam bıraqar və sütül oyuncusu perspektivli Nicat. Nicat qovurdu, maladis, maladis Nicat. Perspektivli sütül oyuncusu, maladis. 11-0, Zirkalli nömrədir, Zirkalli şot. Zirkalli, deyil Zirkalli. 10-0 da Zirkalli idi, 11-0 da Zirkalli idi. Keşək. Valla, yiyor. Nəfəs, dağılıyor. Sola. Bagirov. Bagirov. Ova, ova. Sağa. Xaroş, Hüseynov. Oh, səni yox, alamadı. Oy, oy, oy. Zəzzi. Bir dənə attılar da, bir dənə attılar. Bir dənə ştamp qoydular. Vah, nə qarşısın? Hamurada. Qəşək, pas keçmədi. Sərvaz Zahid. Sərvaz Zahid, Sərvaz Zahid. Hop, nə qarşısın? Yesiyo. İman Raşko. Ay, ay, ay. Dağadan Davansko yala. Bu da gol Bayramov. Orxan 12-0. Amansızlar ya. Bu uşaqlar yaman amansızlar ha. Amansızlasınlar. Rəqibi amansızlasınlar. Xışlayırlar. 12-0 değil mi? 12-0 kardeş. 12-0. Rəqibi amansızlasınlar. Xışlayırlar. 12-0. Kamil Dağadam. Dağadam. Bagirov. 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 Hoppa! Bagirov, Rustam. Bagirov. Arxıya.
Postunun zərbəsi. Yaxşı, yaxşı Ələr. Və Kamil, dağ adam. Bax görə Əlməd orada. Svaş lazımsız saraq. Qəşək. Qafar. Qavur, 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 qavur. Çəkdi. Qapçı yeri də. Haydi, davay ya. Top qapıya getmək istəmir. Bir son. Young Boys'dan gedən top qapıya getmək istəmir. Div Nihat. Uzun bir pas. Oyna, oyna, oyna. Uşaqlar o tərəfdə çaldılar. Narahat olmayın, burada çalmadılar. Pasaşma gəl. Fit obisi oyunun fiti bura kimi gəldi çatdı səsi. Qəşək, xaroş, Bayramov. Allah. Bir dənə Təmirov Kamildən gəldi. Poker. Bəli, Təmirov Kamil dağ adam poker. Poker elədi. Dördüncü qoldu bu oyunda. Vay, çöldür. Qafur. Yox, xeyr. Cızı. Cızladılar. Vay, şöyə burada, o içiş yerdədir. Burkan yerde de. Şu oyunda bitti, oyunda bitti. Təbrik Şərif Füzuli komandasın. 13-0 yoxsa 12-0 buddular bu günləri. Hesabı itirdik. Böyük hesabla qalif gəldilər. Təbrik edirik. Uğurla. Çox sağ olun. Allah razı olsun. Bir dənə qol. Şərhçi əsr olundu. Çox maraqlı oyun oldu. Like verin. Like verin. Abone olun. Paylaşın. Like verin. Abone olun. Paylaşın. Ve gelen görüşlere de sağ olun. Sağ olun. Cimin de cimin. Uğurla.